Buludun nağılı. Ağ bulud səhər yuxudan oyanıb gərnəşdi. Günəş şəfək saçırdı. Hər yerdə yazın xoş havası hiss olunurdu. Ağ bulud çəmənliyin üstündə süzürdü. Birdən bərk külək qopdu. Ağ bulud bir balaca üşüdü. Boz bulud düz ağ buludun qabağında dayanmışdı. Boz bulud möhkəmcə çığırdı. Bura bax, bura mənim yerimdir. Ağ bulud hirsləndi. Sənin hardan oldu? Bura mənim yerimdir. Mən səndən əvvəl gəlmişəm. Onlar dalaşmağa başladılar. Buludlar dalaşanda ildırım çaxdı. Göy gürültüsü ətrafa yayıldı. Çiçəklər bərk qoxdu. Bir-birinə qısılıb titrəməyə başladılar. Buludlar dalaşdıqca gücdən düşürdülər. İkisi də inatçıl idi. Heç biri təslim olmaq istəmirdi. O qədər əlbəyaxa oldular ki, axırda yağış yağmağa başladı. Elə bir göydən vedrələrlə su tökülürdü. Bənövşələr su içində idi. Çəməndə gəzişən qarışqalar, arılar, böcəklər çaşbaş qalmışdılar. Hamı buludların dalaşının bitməsini gözləyirdi. Boz bulud ağ buluda bir zərbə daha vurdu. Ağ bulud kənara yuvarlandı. O bir daha hücum çəkmək istədi, lakin gücü qalmamışdı. Axırda yoruldular. İkisi də bir kənara çəkilib dincəlməyə başladı. Az sonra ikisi də yuxuya getdi. Ağ bulud gözlərini açdı. Bir də baxdı ki, boz bulud ona yaslanıb yatır. Tez silkələnib onu üstündən atmaq istədi. Elə bu vaxt ağ bulud yerə baxdı. Gördü ki, dostları yaman qorxub, pərt oldu. Axı o çiçəkləri çox istəyirdi. Boz bulud da gözlərini açdı. Ayağa qalxıb yenə hücum çəkmək istədi. Lakin ətrafındakı səssizlik, günəşin xoş şüaları onu dalaşmaqdan vazgeçirtdi. Axı yan-yana dayananda heç bir şey olmurdu. Əksinə, hər yerdə sakitlikdi. Biz niyə dalaşırıq? Ağ bulud soruşdu. Boz bulud çiyinlərini çəkdi. İstəyirdim ki, bura mənim olsun. Lap yaxşı, sənin olsun. Niyə buranın sənin olmağını istəyirsən? Bura mənim xoşuma gəlir. Burada özümü xoşbəxt hiss edirəm. Bəs biz dalaşanda xoşbəxt olursan? Əlbəttə ki, yox. Hər yer qaralır, bənövşələr qorxur. Çəmənlik tanınmaz hala düşür. Mən də sənin kimi fikirləşirəm. Biz dalaşanda heç kim üçün yaxşı olmur. İndiki kimi yan-yana dayananda da bir şey itirmirik. Bura həm sənin, həm də mənim olur. Aramızda dava düşəndə isə hamı üçün pis olur. Əsəbləşirik, kefimiz pozulur, günəşin qabağını tuturuq. İndi isə bax gör nə gözəldir, hər yer işıqlıdır. Bənövşələr buludların sakit-sakit söhbət etdiyini görüb rahat nəfəs aldılar. Külək buludların arasından sakitcə süzülüb onları daha da yaxınlaşdırdı. Bu dəfə göydən yaz yağışı çiləndi. Günəşin parlaq işığı ilə göy qurşağı səmanı rəngləndirdi. Yer çiçəklərin rəngi ilə səma göy qurşağının boyası ilə fərəhləndi.